beynəlxalq artıq Qarabağla bağlı məsələlər daha çox hüquqi, siyasi, ideoloji müstəviyyə daşınır. Bu iki mənada. Bir, həm Ermənistan və erməni diasporası bu prosesi ictimai müstəviyyə, ictimai siyasi müstəvidə davam elətdirməyə çalışır. Çünki real siyasi vəziyyət onları başqa cür hərəkət eləməyə imkan vermir, şərait yaratmır onlar baxımından. İkincisi, müxtəlif beynəlxalq aktyorlar prosesi real Cənubi Qafqazda real geosiyasi vəziyyətə yetərincə təsir göstərə bilmirlər və ya göstərdikləri təsir bölgədəki mövcud reallığı dəyişməyə xidmət eləyə bilmir. O baxımdan bu aktyorlar müxtəlif beynəlxalq təşkilatlarda prosesi bu və ya digər şəkildə təsir göstərmək istəyirlər, zaman-zaman xoşlarına getməyən prosesləri sabotaj eləməyə çalışırlar, bəzilərinə təsir göstərməyə çalışırlar, müəyyən mənada Azərbaycana təzyiq göstərməyə çalışırlar və ya Azərbaycan üzərindən Rusiyaya mesaj verməyə çalışırlar, Türkiyəyə mesaj verməyə çalışırlar. Dolayısıyla bütün bunlar hamısı əslində gözlənilən bir şeydir və biz önümüzdəki dönəmdə Qarabağ məsələsi ilə bağlı ya da Qarabağla bağlı məsələlərin bu cür hallandırılmasını çox görəcəyik. Mən hətta biraz daha irəli gedərək önümüzdəki 50 il bu problemlə müxtəlif formalarda, müxtəlif səviyyələrdə, müxtəlif təşkilatlarda qarşılaşacağımızı düşünürəm. Bunu Türkiyədənin qondarma soyqırım iddialarına bənzədə bilərik. Erməni diasporası, beynəlxalq aktyorlar artıq üzərində oynaya biləcəkləri, istismar edə biləcəkləri, sömürə biləcəkləri yeni bir mövzu tapıblar. Dırnaq arası, Qarabağ mövzusu, spesifik olaraq dırnaq arası, böyük dırnaqlarda etnik təmizlik məsələsi, bunun üzərindən önümüzdəki 50 il bizim başımızı ağrıtmağa davam edəcəklər. Bizim üçün Qarabağ məsələsi bitib, erməni diasporası və bölgədə sülh olmasında maraqlı olmayan ya da bu sülhün beynəlxalq hüquqa, ədalətə və Azərbaycanın milli maraqlarına uyğun olmasını istəməyən güclər bu prosesi sabotaj eləməyə davam edirlər. Avropa Birliyi də, Avropa Parlamenti də, Avropa Şurası da əslində atdığı addımlarla, hətta biz buna yaxında Amerikan Kongresinin müxtəlif qruplarını da daxil edildiyini görəcəyik. Amerikada prezident seçkiləri yaxınlaşdıqca, Kongres seçkiləri yaxınlaşdıqca bunun çox aktuallaşdığını görəcəyik. Əslində, Türkiyə üzərinə çəkilən kinonun Azərbaycanda davam etdirilməsinin, növbəti seriyasının Azərbaycanda davam etdirilməsini görəcəyik. Amma bütün bunların gətirəcəyimiz sonuç nəticədə Avropa beynəlxalq qurumların İki təməl funksiyası var və ya iki təməl parametrə uyğun gəldiklərində bir anlam ifadə edirlər. Bir, müdafiə elədiklərini iddia elədikləri dəyərlər. Bunlar beynəlxalq hüquq və insani dəyərlərdir. İkincisi, o mövcud beynəlxalq və ya regional güc balansının reallığını əks etdirmə. Geosiyasi vəziyyəti əks etdirmə. Bugün xüsusilə Avropa qurumlarının böyük bir hissəsi hər ikisindən məhrum qalıblar. Birincisi, dəyərlər baxımından, ikili standartlarla oynayırlar. Bu, onların dünyada və eləcə də Azərbaycandakı nüfuzunu getdikcə əzir, azaldır, təsis hala gətirir. Bir yerdə nüfuzdan düşmüşsünüzsə, orada sizin sözünüzü geçməz. Nazim bəy, əgər bugün beynəlxalq qurumlar dediyiniz həmin təsisatlar öz mövqeyini yavaş-yavaş Azərbaycanda da zəiflədirsə və təsir gücünü də azaldırsa, o zaman regionda, xüsusilə də Azərbaycanda söz haqqı kimə daha çox düşür? Bu iki, biraz əvvəl dediyim parametrin ikisinə də diqqət eləyənlərə düşür. Bunlardan birincisi, devlətlər təbii ki, onlar üçün maraqlar öncəliklidir. Bu çərçivədə maraqları öncəlikli olan və regiondakı real geosiyasi vəziyyəti nəzərə alan ölkələr bu proseslərdən faydalar qazanırlar. Kim ki, məsələn, bu proseslərin şeyləri? Məsələn, Rusiya regiondakı real vəziyyəti daha doğru dəyərləndirdiyi üçün istər dırnaqarası humanitar fərakət, istər öncəsi, istər 44 günlük müharibə və sonrasındakı proseslərdə nisbətən daha digər başqa aktörlə, Fransaya müqayisədə və ya ABŞ-ın müəyyən mənada ABŞ-ın müqayisədə daha çox bunu şey elədiyi üçün, anlayabildiyi üçün və ya daha çox qəbullandığı üçün o daha aktiv görünür. Yəni, hazırki nöqtədə bizim maraqlarımıza daha çox xidmət edir. Bəli, bu bir. İkincisi də
həm geosiyasi vəziyyəti, həm də ikinci buradakı əxlaqi dəyərlər və ya müdafiə elədiyi beynəlxalq münasibətlər və beynəlxalq hüququn üzərində durduğu insani dəyərlər ki, hüququn üstünlüyü, ərazi bütövlüyü, ondan sonra insanların təhlükəsizliyi bu istiqamətdə yanaşmalar ortaya qoyan qurumlar və devlətlər üçün deyə bilərik. Bunu və həm də geosiyasi vəziyyəti, hər ikisini bir yerdə ən yaxşı sentez eləyən Türkiyədir. Ona görə biz Türkiyənin getdikcə artan bir təsir imkanını görürük. Real siyasəti qəbullanmayan ölkələrdən biri Fransadır. Onun vəziyyəti ictimaiyyətə də məlumdur. İran real siyasəti və dəyər qismini, ikisini də qəbullanmaq istəmirdi. Son dövrlər onda da müəyyən müsbət tendensiyalar görə bilirik.